Salam, hər vaxtınız xeyir olsun. Xoş gördük hər birinizi. Bu və digər xəbərlərin təfərrüatı ilə efirdə Ölkə Xəbər İnformasiya proqramı studiyada Zülfiyyə Telman qızıdır. Ölkə başçısının tapşırığına əsasən Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi yanında Dövlət Məşğulluq Xidməti tərəfindən icra olunan özünə məşğulluq proqramı çərçivəsində işsiz və iş axtaran vətəndaşlara biznes planlarına uyğun olaraq mal və materialların verilməsi davam edir. Bu məqsədlə ötən il Neftçala rayonunda 91 ailə özünə məşğulluğa cəlb olunub. Bu ailələr qiymətləndirilmədən uğurla keçərək aktivlərlə təmin olunublar. Bu ilin 7 ayında da Neftçalada özünə məşğulluq proqramı uğurla davam etdirilib. Rayonda özünə məşğulluq proqramı çərçivəsində iri buynuzlu heyvanlarla təmin olunma tam başa çatıb. Yaxın günlərdə daha 18 ailə xırda buynuzlu heyvanlarla təmin olunacaq. Aktiv məşğulluq tədbirlərində cəlb olunan şaxtaran vətəndaşlardan 69 nəfəri aktivlərlə təmin olunubdur. Onlardan 63 nəfəri iri buynuzlu malqarı ilə 6 nəfər isə xidmət istehsal sahəsi üzrə deməli cəlb olunmadan təmin olunublar. İşsiz idim. Bir ay kursa getdim. 2 iri buynuzlu heyvan verdilər. Süni mayalanma elətdirmişəm. Süni mayalanma elətdirməyimin də səbəbi odur ki, heyvanların yaxşı əti də çox olur, sütü də çox verir. Şamaxıda